Xankəndi Laçın yolunda Beynəlxalq Qırmızı Xətt Cəmiyyətinə məxsus avtomobillərin hərəkət etməsinə şərait yaradılıb. Avtomobillərin arasında təcili tibbi yardım avtomobili də olub. Bu bir daha onu göstərir ki, humanitar məqsədli maşınların keçidi üçün heç bir məhdudiyyət yoxdur. Məlumat üçün qeyd edək ki, Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki faydalı qazıntı yataqlarının qanunsuz istismarına etiraz olaraq Xankəndi Laçın yolunda keçirilən etiraz aksiyası artıq 8-ci gündür ki, davam edir. Aksiya iştirakçıları yataqların qanunsuz istismarı əleyhinə şüarlar səsləndirir. Rusiya sülh məramlılarının komandanı Andrey Volkovla görüş tələb edirlər. İndi biz aksiya ilə bağlı ən son məlumatları almaq üçün hadisə yerində olan əməkdaşımız Şöhrət Eyvazova bağlanırıq. Salam Şöhrət, buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyir. Bəli, biz dekabrın 12-sindən başlayan aksiyada elə ilk gündən burada iştirak edirik və xəbərlər proqramları vasitəsilə eləcə də sosial şəbəkələrin canlı yayımı vasitəsilə burada baş verənləri də Azərbaycan və dünya ictimaiyyətinə çatdırmağa çalışırıq. İlk günlərdən erməni tərəfi belə bir yalan uydurdu ki, Azərbaycan tərəfi Azərbaycanlı fəallar, hətta onların arasında silahlılar olduğunu da iddia edirdilər. Burada yolu kəsərək Xankəndindən arxa tərəfdə aşağı tərəf Xankəndi istiqamətidir, yuxarı tərəf isə Laçın istiqamətidir. Xankəndində olan əhalinin, hətta xəstələrin belə keçişinə imkan vermirlər. Əvvəlcə bir neçə gün bundan əvvəl onların bu yalanı tam ifşa olundu və istər Rus sülh məramlılarının kontingentinin təminatı, istər Xankəndindən gələn Xankəndinə gələcək ərzaq və digər vasitələrin buraxılması üçün heç bir problem olmadı. Gördüyünüz bax, bu yol çox qısa bir neçə dəqiqə ərzində təmizlənir. Aksiya iştirakçıları sağa və sola çəkilərək maşınların hərəkətinə tam imkan verir. Bir qədər bundan əvvəlsə Qırmızı Xaç Cəmiyyətinin, Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinin belə deyək, çağırışı və dəstəyi ilə Xankəndindən gələn təcili yardım maşınının buradan keçməsini çəkdik və sizə göndərdik. Yəqin ki, yayındı ya da xəbərdən sonra onu siz tamaşaçılarımıza da göstərirsiniz. Və bütün bunlar burada baş verənlər haqqında erməni yalan daha bir ifşasıdır. Bəli, hər dəfə vurguladığımız kimi bura gələn kontingent dəyişir. Vətəndaş cəmiyyətinin müxtəlif institutlarından gəlirlər. Amma şüarlar dəyişmir. Şüarlar əsasən ekoloji terrora son qoyulması, General Volkovun bura gəlməsidir. Xüsusilə 3 gün bundan əvvəl Şuşada keçirilən brifinqdə məlumat verildi ki, Rus sülh məramları ilə aksiya keçən müddətdə baş verən görüşdə heç bir nəticə əldə edilməyib və bu aksiyanın daha da genişlənməsinə səbəb olub. Bizimlə qalın, istər sosial şəbəkələrin canlı efiri ilə, istər xəbərlər proqramı ilə burada baş verənlərdən məlumatlı olun. Təşəkkür edirəm. Qeyd edim ki, hörmətli tamaşaçılar, bizimlə canlı bağlantıda əməkdaşımız Şöhrət Eyvazov idi.